Salam əziz müəllimlər. Demək bugün ödənişsiz WhatsApp qruplarında paylaşdığım 5 sualın izahını sizlərə verməyə çalışacağım. Birinci suala baxın. Birinci sual deyir ki, A üstəgəl 3 bölünsün C üstəgəl 1 bərabərdir. C üstəgəl 3 bölünsün B üstəgəl 1. Bu da bərabərdir. B üstəgəl 3 bölünsün A üstəgəl 1 bərabərdir 7. Olarsa A plus B plus C cəmini tapın deyir. Hər bir kəsiri 7-yə bərabər etsək, birinci kəsirdən A plus 3 bərabər olacaq C plus 1-i 7-yə vuranda 7C plus 7. İkinci kəsiri 7-yə bərabər etsək, C plus 3 tapsaq, C plus 3 bərabərdir. B plus 1-i 7-yə vuranda 7B plus 7. Axırıncı kəsirdən B plus 3 böl A plus 1 7-dirsə, buradan B plus 3 bərabər A plus 1 7-yə vuranda 7A plus 7. Bunları tərəf-tərəfə toplasam, A plus B plus C plus 9 bərabərdir 7 dənə A plus B plus C plus 21. 3, 7, 21. İndi bir dənə A plus B plus C burada var, 7 dənə burada var. Bu bir dənəni 7 dənənin yanına keçsək, qalacaq 6 dənə A plus B plus C bərabər 9-dan çıxaq 21-i. Burada da qalır mənfi 12. Və alırıq ki, A plus B plus C bərabərdir mənfi 2. Demək, cavab variantımız oldu A variantı. Keçdik ikinci suala. İkinci suala baxın. A kvadratı minus A minus 3 bərabər 0 olarsa bizə nə deyir? Deyir A üzəri 4 plus A kvadratı plus 1 bölünsün. A kvadrat plus A plus 1 kəsirinin qiymətini tapın. Yuxarıdakı bərabərlikdən, birinci bərabərlikdən A kvadratı nəyə bərabərdir? A üstəgəl 3-ə. Bu qalsın burada. Bu bizə lazım olacaq. İndi kəsirin surətində A üstü 4-ün yerinə A kvadratının kvadratı yazsaq, A kvadratında yerinə ilə A plus 3 yazaq. Sonra A kvadratının yerinə yenə A plus 3 yazaq. Bir də qalsın yerində. Məxrəcdə də A kvadratının yerinə A plus 3 yazaq. A qaldı yerində, bir də yerində. Bərabərdir. Surətdə A plus 3-ün kvadratı edir A kvadratı plus 6A plus 9. Burada bir A'mız var idi. Bir də 3 plus 1 4. Məxrəcdə də alındı 2A plus 4 bərabər. Yenə surətdə A kvadratının yerinə yazsaq A plus 3 plus 6A o da 1A 7A 9 o da 4 13 bölünsün 2-ni də çıxarsaq A plus 2 məxrəcdə. Bərabər. Surətdə oldu 8A plus 16. Buradan da 8-i çıxardaq qalsın ilə A plus 2. Məxrəcdə 2 dənə A plus 2. A plus 2-lər getsə, 8-i 2-yə böldük, cavab 4. Əla. Keçdik növbəti, yəni 3-cü suala. Üstə bizə nə deyir? 2 üzəri x-in kvadratı minus 3x minus 1 üzəri x kvadrat minus 2x minus 4 bərabər 1 bərabərliyini ödəyən x-in həqiqi köklərinin cəmini tapın. Bu bərabərliyin sol tərəfi 2 halda 1 ola bilər. 1 əsas 1 olanda, yəni 2 üstü x kvadrat minus 3x minus 1. 1 olarsa, mənfi 1 əlbəttə ola bilməz. Yalnız 1 ola bilər əsas. 1-in bütün qüvvətləri 1 edir. Bir də qüvvət 0 olarsa, biz birinci hala baxaq, yəni əsasın 1 olduğu halına baxsaq. Bu ifadə 1-ə bərabər olması üçün qüvvət olmalıdır 0. Yəni x-in kvadratı minus 3x minus 1 0-a bərabər olmalıdır. Bunun əslində kökləri cəmin görürük. 3-dür. Həqiqi kökləri var. Yəni hansı ki d bərabər b kvadrat 9 plus 4ac 4 bərabərdir 13. Diskriminantı 0-dan böyükdürsə həqiqi kökləri var. 2 müxtəlif və onların cəmi nəyə bərabərdir? Əks hissələrdə ikinci həddə. Bunu gördük. Keçək indi qüvvətin 0 olma halına. Bu birinci hal idi. İndi ikinci halda qüvvətin 0 olma halına baxacağıq. X-in kvadratı minus 2x minus 4 bərabər 0. Bunun diskriminantı 4 plus 4 4-ün 16 elədi 20 0-dan böyük olduğuna görə 2 müxtəlif həqiqi kökü var
və onların da cəmi, yəni x3 plus x4 nə verir bizə? 2 verir. Bəli, bizə nə demişdi sualda? Demişdi ki, x-in həqiqi köklərinin cəmini tapın. x1 üstəgəl x2 üstəgəl x3 üstəgəl x4 hər biri həqiqi kökdür və bu cəmdə 3 plus 2 nə verir bizə? 5'i verir. Cavab variantımız oldu B variantı. Əla. Keçdik 4-cü suala. 4-də bizə nə deyir? Deyir, ABC ədədləri A kiçikdir, B kiçikdir, C şərtini ödəyən ardıcıl natural ədədlərdir. Ardıcıl deyirsə, onda mən A-ya deyim n, onda B olsun n plus 1, C də olacaq n plus 2. Ardıcıl natural ədədlər olduğuna görə. İndi bizə deyir 1 böl A plus 1 vurulsun 1 böl B plus 1 bərabər C böl 9 olarsa A-nı tapın. A-nın yerinə gətirib 1 bölən yazaq. 1 bölən plus 1. B-nin yerinə n plus 1 yazaq. Plus 1 bərabər C-nin də yerinə n plus 2 yazıb böldük 9'a. Birinci mötərizədə orta məxrəc n-dir. Surətdə 1 plus n alınır. İkincində orta məxrəc n plus 1. Surətdə 1 plus n plus 1. Yəni n plus 2 alınır. Və bərabərlik sağında da 9'da n plus 2. Görürük ki, hər tərəfi n plus 2'yə bölsək, bax bunlar nə olur? İxtisar gedir. Burada da n plus 1 ilə n plus 1 gedir. Solda 1 böl n qaldı. Sağda 1 böl 9 qaldı. Buradan da n'in 9 olduğunu görürük. Bəs n nə idi? N fikir verin A idi. Biz nəyi axtarırıq? A-nı. Onda A nəyə bərabərdir? 9'a. Bax belə. Əla, keçdik. Demək, burada cavab variantı oldu A variantı. Keçdik 5-ci, yəni sonuncu sualımıza. 5'də bizə nə deyir? Deyir, x minus 4 böl kök x bərabər 5 olarsa, kök x minus x ifadəsinin qiymətini tapın. Bu tip ifadələrdə, baxın görün necə çevirmə aparırıq. X qalsın yerində, 4 böl kök x də qalsın yerində. 5'i yazıram 1 plus 4 kimi. Biri sola atıram olur x minus 1. 4 böl kök x də sağa atıram olur 4 plus 4 böl kök x. Sol tərəfi müxtəsər modus sürü kimi asışını yazıram. Yəni x kök x-in kvadratıdır, bir də 1'in kvadratıdır. Olur kök x minus 1, kök x plus 1. Bu sol tərəfin asışı. Sağ tərəfdə orta məxrəc gətirsək, kökdə x orta məxrəc olur 4 kökdə x plus 4. Burada da 4'ü çıxardaq kənara, mötərizə xaricində qalsın 4 vur kök x plus 1. Hər tərəfi kök x plus 1'ə bölsək, solda nə qalır? Solda qalır kök x minus 1, sağda 4 böl kök x. İndi də hər tərəfi kök x-ə vursaq, sol tərəfdə kök x-i kök x-ə x, bir də kök x-ə qaldı kök x, bu da bərabər sağda da qaldı 4. Elə bizdən də bu ifadəni istəyirdi. Kök x minus x, daha doğrusu biz x minus kök x'i 4 tapdıq. Amma orada kök x minus x'i istəyir. O zaman kök x minus x nə olacaq? Mənfi 4. Cavab variantımız olacaq B variantı. Belə. Demək, paylaşdığım 5 sualın izahını verdim. Sağ olun, hələlik.